Han dəyərliz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazur qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin yaxınlığında çox gözəl, əla bir həyət evini təqdim edəcəm. Dəyərliz izləyicilərimiz, qeyd etmək istəyirəm ki, evin yerləşdiyi ünvan Masazur qəsəbəsində, çox gözəl ə, və bütün infrastrukturlara malik olan əla bir ərazidə yerləşir. Gördüyünüz kimi, bu vaxt bu formada gözəl xarici görünüşü var və bunu da bildirmək istəyirəm ki, dəyərliz izləyicilərimiz, yəni çox vaxt şərh bölməsində qeyd edirdiniz ki, tam fərqli Yəni müasir üslubda inşa olunmuş evləri çəkib göstərəm. Sizlər üçün bu gün çox gözəl, əla bir həyət evini çəkib göstərəm. Dəyinizdə edəcəyimiz, gördüyünüz kimi 2 mərtəbədən ibarətdir. Mərtəbələr arası monolit betondur. Evin xarici görünüşünə, e, yəni üzünə ağlay vurulub, yəni xüsusi gözəllik qatır. Yəni bunu gəlib daha yaxından görməyiniz daha məqsədə uyğundur. Bax, burada həyətdə bağı, bağçası, Yəni sağ və sol hissədə gül yerləri qoyulub. Ümumi üz görünüşü bax bu formadadır və qeyd etdim ki, məhəl olaraq məhəlləsi, yerləşdiyi ünvan çox yaxşı bir yerdir. Yeni Bakı yaşayış kompleksi ilə binaların arasındakı məsafəsi 500-600 metrdir və yaxınlığında orta məktəb, Azərbaycan və Rus sektorlu orta məktəblər, yəni yaşayış üçün zəruri olan bütün obyektlər mövcuddur. Baxın, bu ikinci mərtəbə qalxan püleklərdir. Görürüz ki, döşəməsi bu formada istehpuldu. Birinci mərtəbədə baxın belə bir qonaq otağıdır, işıqlı qonaq otağı var. Dəyərinizlə izləyəyimiz, qeyd etmək istəyirəm ki, ev ümumilikdə 2 mərtəbə daxil olmaqla 186 kvadratmetrlə. Bax, burada belə bir televizor antlığı yığılıb. Dəyərinizlə izləyəyimiz, bunu da bildirim ki, ev nağd çatılır, nağd şəkildə real alıcılarla qiymət də endirib olunacaq. E, deməli, burada birinci mərtəbədə baxın belə bir mətbəxi var. Gördüyünüz kimi, işıqlı, geniş bir mətbəx mövcuddur. Arxa tərəfi də boşdır. Heç bir pəncərənin qarşısını maliyyə kəsmir. 1-ci mərtəbədə bir qonaq otağı, bir mətbəx, bir hamam otağı. Sizə göstərim. Belə bir hamam otağıdır. Burada pilləkənlərin alt hissəsində kladovkaçıdır. Və dəyərliz izləyicilərimiz daha çox vaxt itirmədən sizlərə evin ikinci mərtəbəsini göstərəcəm. Qeyd etdim ki, ev təmirdən yenicə çıxıb ikinci mərtəbədə hal-hazırda gedirik ikinci mərtəbənin də təmiri çox yüksən səviyyədədir. Bax gördüyünüz kimi bu formada tavanı yığılıb. Buda belə bir yataq otağıdır. Ətraf tam yaşayışdır. Ərazidə bütün kommunallar daimidir. Qaz, su, işıq, mərkəzi kondisioner sistemi mövcuddur. Və e, daha doğrusu, mərkəzi kondisioner sistemi yox, şambo sistemidir hal-hazırda, amma kondisioner ya ni yəni, bir neçə gündən sonra qoşulacaq. Bax burada belə bir, bir növbəti yataq otağıdır. Burda belə bir digər yataq otağı da gördüyüz kimi. Dəyərinizi deyəcəyimiz, gedərəm ki, ev gümükdə, 4 otağından ibarətdir. Qiyməti 105.000 manatdır. Baxın, burda da belə bir növbəti hamam otağı var. Dəyərinizi deyəcəyimiz, bir daha da qeyd edərəm ki, evin yerləşdiyi ünvan Abşahar rayonu, Masalı qəsəbəsində Yeni Bakı yaşayış kompleksinə yaxın bir ərazidə yerləşir. İki evdir, yəni iki dosta, iki qardaşa yararlı bir evdir küçəsi eyni küçədir. Yəni rahat şəkildə küçədə yan-yana 3 maşın tam səbəb şəklində dayana bilər. Və qeyd etdim ki, dəyərli izləyicilərimiz evnaq çatılır, kredit ilə və ya satılmır. Nağd şəkildə də real hazıra qiymətdə endirim olunacaq. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənmək unutmayın.